hələ elə bu keçsin. Bakıda saat 20, əziz dostlar, axşamınız xeyirli olsun. Cap canlı efirimiz başladı. Əla hava var, evdə oturmaq olmaz. Nəzərə alaq ki, 3 gün, qeyri-3 günüdür Azərbaycanda Şənbə bazarı nəzərə alınsaq o heç. Bazar ertəsi də ölkəmizdə qeyri-3 günüdür. Gəzib dolaşmağa, istirahəti yüksək səviyyədə keçirməyə dəyər. Tam, happy birthday var, ad günü var. Hop, buçki yeni səngir, orada ad günü var, odur. Hop, buçki yeni səngir. Hə, əziz dostlar, saatın tamamına kimi bərabərik. Deyəcəksiniz, altıncı gündür, saat 20-dir, anar nəbinin səsi gəlir. Bəli, bəli, niyə gəlir, deyəcəm sizə. Hazırdır mı? Hazırsa gəlsin. Ay, bilmirəm, anar, bilmirəm, bunu yox. 10 buçkisi qoy. Bizim idmandanların içində fon müzikisi var. Fon müzikisinin içində ad günü var. Ay, buyur. Hə, dostlar, hələ ki hazır deyil. Görünür ki, operatorımız çətinlik çəkir tapmaqda, amma inanıram ki, tapacaq. Siz isə bu arada 596-7104 şəhət telefonuna zəng edin. 19 finalçımız var. Mən dünən bir çox dinləyicilərə dedim ki, dünən son gündür, amma saysız hesabsız mesajlar gəldi, saysız hesabsız zənglər gəldi. Həm Instagrama, həm YouTube-a, həm WhatsApp-mıza, həm radio telefonuna ki, axı biz də finalda iştirak etmək istəyirik. Dünən gələn çox saylı zənglər əsasında proqrama qoşulmadıq. Mən düşündüm ki, idmanda proqramı 5 ildir yayınlanarkən elə dinləyicilər üçün xidmət göstərir və onları düşünmək lazımdır. Bu birinci. İkincisi isə Rəhimə xanım. Tapdı mı? Tapdı. Hə? Baba çox deyənlər idmanda ad günü. Hə, qoy onu elə. Verilişi deyirsə. Bilmirəm də verilişi. Qoy deyəcəm. Deyəm deyəcəm. Əziz dostlar. Yolda dinləyənlər, işdə dinləyənlər, məkanından asılı olmayaraq da dalğasına FM 4-də gəkləyən hər kəsə salamlayıram. Və əziz dostlar, vurğulaya bilərəm ki, idmanda Instagram səhifəsindən canlı olaraq görüntümüz davam edir. Siz oraya görüb yaza bilərsiniz. Tapa bilmirəm. Və 596-7104 şəhət telefonunda xidmətimizdədir. YouTube-dan Happy Birthday tap, bir şey tap. Və əziz dostlar, həftə sonunda bir çox maçlar keçiriləcək çempionatlarda. Buna da toxunacağım, amma radar yarışı var bu günləri. Finala çıxmaq istəyənlər son şansdır. Bugün son şansdır 23 dekabr tarixində. 5 dinləyici idmandanın 5 yaşında 5 mobil telefon qazanacaq. Bunun üçün nə etmək lazımdır? İstirahət günündə, şənbə günündə, dekabrın 21-də siz 596-7104-də 20-21 aralığına zəng etməlisiniz. Bir dəqiqə vaxtınız olacaq və bir dəqiqə ərzində bir söhbət edəcəyik sizlə. Söhbət edərkən A hərfindən sözünüzdə, cümləvizdə istifadə etmirsiniz. İstifadə etsəz, radara düşürsünüz və finala çıxmırsınız. Bizim radara düşəndə cərimə yoxdur, onu vacib olaraq vurğulayım. Hər halda, saatin tamamına kimi buradayım. Bilənlər bilməyənlərə xəbər versin, duyanlar duymayanlara xəbər versin ki, idmanda var. Başladıq. Nə oldu, Rəhimə, nə oldu? Səbirlə o. Ay. 596-7104 şəhət telefonu aktivdir və Azərbaycan Kubokunun dünən 4-də bir məhsulun cavab oyunlarına yekun vuruldu. Qarabağ Neftçinin etdiyini etmədi, möcüzəyə imkan vermədi, sürprizə imkan vermədi. Və keçləni elə keçlənin meydanında məğlub elədi. Və nəzərə alaq ki, keçlə Qarabağ oyunu 3-1 hesabı ilə Qarabağın qələbəsi ilə başa çatdı. Neftçi Sumqayıt qarşılaşması səfərdə Sumqayıtın meydanında oldu, qolsuz xəbərlik oldu və ilk oyunda Neftçinin meydanında Neftçini məğlub eləyən Sumqayıt yarı finala yüksəldi. Aprelin 21-i tarixində İki yarım final oyunlarının ilk oyunlarına start veriləcək.
Önce dostlar Kebele ve Zire karşı karşıya gelecek. Daha sonra ise Dekabr'ın 20 üzersem Aprilin 22'sinde Nefçi, Karabağ ve Sumqayıt mücadelesi olacak. Ne oldu? Tapdıq mı? He? Verək. Dinləyək. Nəhayət, nəhayət ki... alqışlar. Gecikən bir musiqidir, amma yenə də. Navi qazan getməyəcək. Hə, dostlar. Birazdan bu ad günü səbəbinə qayıdacam. Amma qısa olaraq vurgulayım, fonda qalsın bizim Happy Pözlümüz. Böyük rəşadət göstərdiyinə görə də Rəhimə xanıma təşəkkürlər. Əziz dostlar, Sumqayıt Qarabağ qarşılaşması aprelin 22-sində keçiriləcək və aprelin 21-i tarixində isə vurguladığım kimi Qəbələ və Zirə mücadiləsi olacaq. Cavab oyunları isə bir həftə sonra keçiriləcək. Yarım final mərhələsinin cavab oyunlarına söhbət gedir. Və İdmanda proqramının 5 yaşı münasibəti ilə 5 dinləyicini 5 mobil telefonu qazandıracaq. Mobil telefonunuz yoxdursa, xarab olubsa, işləmirsə və yaxud da yenisini almaq istəyirsə bir ayaq saxlayın. 596-71-04 şəhər telefonuna zəng edin. Finala çıxın. Finalımız 23 dekabr tarixində olacaq. Özəl bir yayımımız olacaq. Və birinci gün 5 dinləyici bizdən 5 mobil telefon qazanacaq. Hər halda hərkəs uğurlar, radar yarışını sizə təqdim edirik. Heç biri sözünü deyə bilərsiniz. 596-71-04 aktivdir. Bugün son gündür. Yəni, həqiqətən son gün olacaq, sonra gec olacaq. Kimdir qoşla? Adın deməkdir. Hə? Əziz dostlar, Əli bəy xəttədir və mən Əli bəyə alo demək istəyirəm. Yəqin ki, yaşı 18-dən aşağı deyil, Rəhmə xanım. Alo! Alo! Əli bəy, xoş gəldiniz. Gittik.
Muhammed Halazlı'da hardasan? Türkiye'de. Türkiye'dense, Türkiye'den canlı efere koşulmuşsan. Bəli. Türkiye'nin hansı şehrindesin Muhammed? Bilmirəm. Şehrin adını bilmirsən? Hayır. Hayır. Yaxşı, bəs Türkiye'nin hansı şehrini sevirsən? Sevmirəm. Sevmirsən, sadece gelip göydən düşmüşsən Türkiye'ye. Gəzirəm. Gəzirsən. Gəzdiyin bir yerin adını çəkə bilməzsən mi bizə? Tuma. Tuma! Teşekkürler! Teşekkürler! Teşekkürler yani. Bitti. Çok sıkıştırdım ve sonunda isteğime çattım. Bizim happy birthday'miz gelir. 596-7104 Muhammed'de alınmadı. Sıra sizdədir. Sadece radar yarışını iştirak edirik, aziz dostlar. Bir de gezine A harfine söhbət ederken istifadə etmirsiniz. Dərhal radara düşeceksiniz. Fenerbahçe Beşiktaş maçı sabah akşam saat 20'de Ülker Arena'da keçiriləcək, aziz dostlar. Derbi bu iki İstanbul komandasının görüşü. Bugün saat 21'de İzmir'de. Əziz dostlar, mən az əvvəl siz Azərbaycan Kubokunun oyundan danışdım. Hər halda yanvar, fevral, mart 3 aylıq bir fasilə kifayət qədər böyüydü. Yəni 4-də 1-in oyunları dekabrda keçir, daha sonra 3 aydan sonra, hətta 4 aydan sonra növbəti oyunlar keçirilir. Ramin Abraham bayaqşı mahsını qoyub. 596-7104-də zənglərimizi qəbul edirəm, məmnuniyyətlə. Xəbəri olanlar, xəbəri olmayanlara xəbər versin. Bugün idmanda proqramı var və son gündü, imkandı. Məhəmməd bəy zəng elədi, sadəcə radara düşdü. Bir dəqiqə ərzində A hərfinə istifadə eləmirsiniz. Maşında yeni yerləşənlər, radiosunu yeni açanlar, idmanda Instagram səhifəsində yeni qoşulanlar, 3wspace.az saytını yeni açanlar, xəbəriniz olsun ki, 596-7104-də zəng etsəz, radar yarışına iştirak edəcəyik və bir dəqiqə ərzində söhbət edərkən A hərfindən istifadə etmirsiniz. Bu yarışda Eldarla bərabərə qalmışam. Bir dəfə o məni məğlub edib, bir dəfə mən onu məğlub etdim. Elnur Əsədindən isə bu yarışda 1-0 üstünəm. Hər halda saatin tamamına kimi buradayım. Fenerbahçe Beşiktaş oyundan danışım. Maçı Cüneyt Çakır idarə edəcək və Fenerbahçe son turda Sivasspora səfərdə 3-1 məğlub olduğu halda Beşiktaş evdə Malatya Sporla 0-2-lik məğlubiyyətə düçar oldu. Həftə içi isə hər iki komanda kubok maçında iştirak elədi. Oynamağı hoşlanamam ama sevmirəm. Hansı mövqeydə oynayır Havi?
Kapıcı. Kapıcı. Çok mu top bırakır Habil kapıda? Xeyr. Çok top bırakmırsanız o zaman senin millinin kapısına koyaq da. Sanki bizim millide kapıcı yoktu bazı hallarda. Çok top bırakır. Yok. Orada hala var. Orada hala var. Habil neyle meşguldu? Xeyr. Taksidedir hala. Ha, sürücü iş değilsiniz. Habil başlayalım mı radara? Bir dakika vaxtın olacak. Səhvdi yoksa, səhvdi yok. A harfinden daha doğrusu istifadə edemeyeceksiniz söhbətimizle. Başlayalım mı? Bittik. Radara çok mu düşüb Habil? Xeyr. Sonuncu dəfə radara düşməmişsiniz. Min radara düşməmişsiniz. Xeyr. Avtomobilin markası nədir? Kia. Kia, teşekkürler. Kia. A. Niye A? Saxlayaq vaxtı. A hərfini istifadə eləməyin. Yalan danışa bilərsiniz. Məsəl üçün Kia'dır deyim məndə qardaş. Opel'dir. Və salam. Alınmalı. 596-71-0'dır. Necə? 596. Zəngimiz var, qəbul eləyəcəyik. Zəng gəlir. 596-71-0'dır daktidir. Bugün operatorumuza nəsə olub? Dünən daha enerjili, daha dinamik, daha aktiv idi. 596-71-0'dır. Radar yarışında iştirak edirik. Radara düşmüşsünüzsə, radara düşmüşsünüzsə, cərimə ödəmişsinizsə, bizim radarda bir fərqliliyi var. Radara düşsəz, cərimə ödəmirsiniz əziz dostlar. Fenerbahçe Beşiktaş oyunu 15 ildir ki Fenerbahçe'nin meydanında Beşiktaş Fenerbahçe'ni məğlub eləyə bilmir. Sonuncu dəfə 2004-cü ildə 4-3 hesabıyla qalib gəlib Beşiktaş. Nəinki Fenerbahçe'ni Beşiktaş məğlub eləyə bilmir, bunu Qasaray da məğlub eləyə bilmir, 20 ildən çoxdur, Beşiktaş şükürdür. Trabzonspor da 10 ildən çoxdur ki, Fenerbahçe meydanında Fenerbahçe'ni məğlub eləyə bilmir. Bir ev sindromu var, bunu qırmaq lazımdır rəqib komandalar üçün. 25 xalı var Fenerbahçe'nin, 27 xalı var Beşiktaş'ın, 3-cü yerdə qərarlaşır, Paşaqşəhərin eyni xalı var, Trabzonspor'un 26 xalı var, Fenerbahçe 4-də gedir. Bugün ümumiyyətlə Fenerbahçe Beşiktaş oyunu dolğun da çatdırmağa çalışacağım sizə. Və 596-71-04 şəhər telefonu aktivdir radar yarışında. Finalımız 23 dekabrda akşam saat 20-də olacaq. 5 yaş münasibəti ilə idmandanın 5 dinləyicisi 5 mobil telefon qazanacaq. Telefonu isə bizə New Telecom təqdim edir. Azərbaycanda telefon mağazaları çoxdur, amma New Telecom'a çatan yoxdur. Ünvanımız Nərmanov Park ilə üzbəyüz, metro Nərmanovun yanı, Qalimətola 90D. 050 və 070 ilə 422-2027 və 055 ilə 422-2027 WhatsApp nömrəmizdir. Telefonlar, telefon aksesuarları, powerbanklar, qulaqlıqlar bizdə münasib qiymətə keyfiyyətli məhsullarla var əsiz dostlar. Var mı zəng? Var, qəbul. Var, zəngimiz qəbul edəcək. Fenerbahçe Beşiktaş oyunda hesabına olar. 3wspacefm.az saytından bizi dinləyə bilərsiniz. İdmanda Instagram səhifəsi və İdmanda 100 dəfə YouTube kanalımız var. Alo. Alo. Salam. Salam. Kimdən danışıram, qardaş? Nicatdan. Nicat, necəsiz? Sağ olun, siz necəsiz? Təşəkkür, ilk dəfədir müsiyyətdəyim Nicatla. Bəli, bəli, ilk dəfədir, ilk dəfədə radio dedim, maraqlı gəldi verilişin, gedişatı xoşuma gəldi dedim, yığım. Var olun, Nicat həftənin 5 günü saat 20-də 5 ildiki fəaliyyət göstərir, dinləyə bilərsiniz. İdmanlı arabız var mı Nicat? Bəli, var. Futbolu sevir mi Nicat? Sevirəm. Hansı komandanı sevir Nicat? Xəstə Qalatasarayım. Qalatasaray niyə enişdədi? Niyə 10 nəfərlə Ankara gücünü məğlub eləyə bilmədi? Ümumiyyətlə, mən fikirləşirəm ki, bu Türkiyə çempionatına bəzi xoşa gəlmək məsələləri qarışıb. Bu da siyasətlə bağlıdır. Aha. Yəni ki, məsələn, yayımçı kanalın hər il kifayət qədər qəşəng məbləğ ayırdı klublara. Bu il yayımçı kanal ərəblərə məxsusdur. Onlar deyil oldu ki, həmin maddi vəsaiti biraz aşağı saldılar. Siyasət də qarşı futbola, ona görə biraz həmin ki, bu illi saxladılar fikrimizə. Amma bir Nicat? Nicat, niyə səsin qırılır? Səsin qırılır. Nicat, sən də mi belə düşünürsən ki, Nihat Özdəmir TFF prezidenti gəldi və o Fenerbahçalı olub və bugün Fenerbahçanın çempionluğu üçün nəsə edir, deyirlər. Belə bir şaya var. Ümumiyyətlə, ölkə başçısı da Fenerbahçalıdır. Aha. Başçısı da Fenerbahçalıdır. Amma ölkə başçısı Fenerbahçalıdır. Amma 6 ildir Fenerbahçı çempion ola bilmir ona qalsa. Aha.
Alo. Haradasan sasa sesin kırılır senin Nicat. Kırılırdaydım indi inşallah bundan sonra kırılmaz. İndi bundan sonra kırılmaz. Radar yarışına başlayak mı Nicat? Başlayak azim. Başlayak. Bir de gelsin de A harfini istifade eleme sözlerinde. Nicat. Hal hazırda haradasan. Saklı. Babanda bir şap var, sakla. 596-71-04 Nicat alınmadı. Apş. Kifayet elədi ki səni radara düşmək və heç davamı da gəlmədi. Çox istəyirdim amma uzun bir söhbət eləyək. Və yaxud da qalib gələsən. Bugün nəsə yaxşıyam. Dünən Azərbaycan-Fransa oldu. 10-0. 10 dinləyici qalib gəldi. Hə, dostlar. Radar yarışında siz de iştirak edə bilərsiniz. 596-7104. Bilənlər bilməyənlərə məlumat versin ki, idmanda proqramı bugün efirdədir. Hətta dinləyici var. Alo. Salam əleyküm. Salam, kimlə danışıram, qardaş? Toğruldur, sizinlə danışıram. Toğruldan bir dəfə danışmışam, səhv eləmirəmsə, yoxsa yox? Bəli. Yaddaşım məni anlatmır. Toğrul, Fenerbahçe Beşiktaş oyunda hesab nə olar? 0-0. 0-0. Hansı komandaya bir bağlıca simpatiyam var? Beşiktaş'a. Avtomobil idare edirsən hal-hazırda. Bəli. 50 manatın çoxmuş. Çək sağa, qardaşım. Dəqiqə elə bir yoldayam. Sağa çəkə bilmirəm. Sağa çəkə bilmirsən? Mikrofonda. Tamam. Tək ki polislər səni cərmələnməsin. Radar yarışına başlayaq mı? Toğrul. Çox çətin yarışmadı bu radar. Aha. Bu A hərfi də sözlərimizin demək olarsa çoxunda A hərfi var. Aha. Ona görə fikirləşirəm ki, görüm necə olacaq. Uğurlar sənə. Toğrul, hal-hazırda haradasan? Yalan danışa bilərsən, buyur. 1-2-3 Toğrul, təşəkkürlər. 3 saniyədən çox fikirləşmək olmaz. Toğrul getdi yuxuya. Əziz dostlar, yarışımızın şərtləri onu var ki, 3 saniyədən geç cavab vermirsiniz. Heç biri və bilmirəm sözlərinə maksimum 2 dəfə istifadə edə bilərsiniz. Daha operativ və daha cəld olursunuz. Çətin yarışdır, amma inanın mənə 19 finalçımız var. Deməli, bu yarışda 19 nəfər qalib olub. Yəni, yarışda qalib olmaq olar. 596-7104, siz də radara düşməmək üçün radarda yarışmaq istəyirsinizsə, gerçək radarlara düşüb yorulmuşsunuzsa, bu radar sizə əyləncəvi gəlirsə, o zaman 596-7104-də zəng edə bilərsiniz. Saatın tamamına kimi buradayım. Günün çakır idarə edəcəyim mücadiləniz sabahki derbinin növə. Beşiktaşın tikləri kimlərdir? Douglas və Dorukan tök gözlə oynamayacaq. Hər iki futbolçu zədəlidir. Fenerbahçe'de kifayet kadar itkiler var. Rodriguez son oyunda kırmızı vərəq aldığından oyunda iştirak edə bilməyəcək. Ozan Tufan da ikinci sarı vərəqdən kırmızı alıb. Amma həftə içi kubok oyunda bu limiti aşıb və o yüzden problem yoxdur oynayacaq. Fenerbahçe'nin itkilərini söyleyeyim, daha sonra zəngi qəbul edəcəm. Rodriguez, Hasan Ali Kaldırım, Victor Moses... Sadəcə oldu, mikrofonda danışdığım üçün problem deyil. Polislər ümumiyyətlə mikrofonda danışsaz da belə cərmə yazırmı? Görsələr yazırlar. Əfqandan ilk dəfədir danışıram, ilk dəfədir dinləyir proqramı, yoxsa necə? Yox, dəfələrlə ilk dəfədir. Qismət nə yaxşı bugünə, şeytan qıçını necə qırdız, qardaş? Bəli, qırdız. Yarış aydındır mı, başlaya bilərik mi? Bəli. Amma öncə gəlin Fenerbahçe Beşiktaş oyunu hesab deyin və hansı komandaya simpatiyamız var? 2-0 Fenerbahçe, əlbəttə ki. Fenerbahçalısınız. 100 yıl öncə doğdu şanlı efsane, 100 yaşında mutlu ol Fenerbahçe. Hə, indi radar yarışında danışan Anar Nəbi Beşiktaşlı və xəttə olan dinləyici Fenerbahçalı. Görək nə olacaq?
Buyurun. Kim uçsa sabahki derbidə də o komanda olacaq. Tabii mi? Hee, rekabet başladı. Gitti o zaman. Yaxşı, Fenerbahçe Beşiktaş. Fener. Fener. Radyo yanıqdı mı yanında? Yanılı mı koymuşsan radyonun yanında? Bəli. Ala bilərik mi radyonun sesini? Bəli. Aha. Adı var mı zahmet olmasa? Əfi. Əfi. Bəli. Gerçek adım nedir bəs? Gerçek adım da teşekkürler minnettarım. Teşekkürler. Ne oldu ne oldu ne oldu? Özde ağlara fikir verir. Vakti saklayak. Gerçek adım da gelirdi davamı ağlar havada uçuştu. Demeli. Vakti saklayak. Demeli sabahları Beşiktaş Fenerbahçe'nin məğlub edəcəyi. Əla. Və 15 illik həsrət bitəcək. Yəni əslinə qalsa bir dinləyici iki dəfə qoşmayacaq. Əslinə qalsa mən niyə görə Beşiktaşın udacağını bir balaca şübhəli yanaşıram. Yəni Fənərbaşı keçən çox bərbad vəziyyətdə idi. Bu vəziyyətdə də belə heç bir derbilərdə məğlub olmadı. İndi yaxşı vəziyyətində olan Fənərbaşı Beşiktaşı məğlub eləyərmi? Beşiktaşı məğlub olarmı? Bu biraz mənim üçün bir Beşiktaşı olmağıma baxmayaraq yenə də şübhə doğurur. Amma Beşiktaş Fenerbahçe ilk mücadiləsində Beşiktaş qalib gəldi. Özdə ilk saniyələrdən. Elə bunu da arzulayardım ki, sabah elə ilk saniyələrdə Beşiktaş qol vursun. Alo. Axşamınız xeyir, anardı. Baba bəy, xoş gəldiniz. Sağ olun. Daimi dinləyicimiz. Fenerbahçe Beşiktaş. Valla, Azərkeş gələn Fenerbahçe. Hesab. 2-1 olur. Başlayaq mı radar yarışına? Başlayalım. Bir dəqiqə ərzində ahərinə istifadə edəmirsiniz. Vaxt getdi. Baba bəy, axşamınız xeyirli olsun. Xeyirli. Xeyirli. Baba bəy, neçə yaşınız var? 65. Təşəkkürlər, minnətdaram. Minnətdaram, vaxtı saxlayaq. Dostlar, bu yarışda yalan danışmaq olar. Yəni, 60 yaşınız varsa, deyin 50 yaşım var və A hərfindən qaçın. Hətta edəsizsə, deyin nəsimi deyəm, hal-hazırda uzaqlaşın. Bu qədər yenə asandı. 596-71-0-dır, da aksivdir. Rəhmə xanım, bugün mənə məğlub eləyən yoxdur, düzdürmü? Yoxsa uduzmuşam? Yox. Uduzmamışam. Bəlkə də sizin ayağınız içəridir, amma dürənlər içəri deyildi, 10 nəfər uduzmuşdum. 596-71-0-dır, da aksivdir. Gecə məşq eləmişəm səhərə kimi. Yəni, Fənərbahçı Beşiktaş oyunda hesab nə olar? Reklamlarımıza var. Reklamlarımıza var. İdmanda Instagram səhifəsindən görüb yaza bilərsiniz. İdmanda 104 FM YouTube kanalımız. 3W.sfm.az saytından bizi rahatlıq dinləyə bilərsiniz. Və 596-71-04 Şəhz İrfana zəng eləyə bilərsiniz. Radar yarışında iştirak eləyə bilərsiniz. Bir dəqiqə vaxt olacaq, söhbət eləyəcəyik sizdən. Söhbət eləyəndə A hərfinə istifadə eləmirsiniz. 3 saniyədən geç cavab vermirsiniz. Heç biri və bilmirəm sözlərinə maksimum 2 dəfə istifadə eləyə bilərsiniz. 23 dekabr tarixində İdmandanın 5 yaşında 5 dinləyici 5 mobil telefon qazanacaq. Əsas qalsa İdmandanın 5 yaşı sabah tamam olur. Sadəcə olaraq bazar günə düşdüyündən biz onu birinci günə sürüşdürmüşük. Və bugün də sizin üçün son bir şans var. 19 qalçımız var. Efirə qoşulan bütün dinləyicilər radara düşdü və məğlub oldular. Yoxdur mu bugün qalib olacaq dinləyici? Kim olacaq? Kim? Yarışımız tam ədalətli və şəffaf şəkildə keçəcək. İdmanda İnstagram, İdmanda 104 dəfə vasitəsilə canlı olaraq təqdim olunacaq. 5 il ərzində, 60 ay ərzində bizim hədəfimiz, amacımız, istəyimiz, məqsədimiz, niyyətimiz şəffaf olmaqdır. Dinləyicilərə qarşı saygısızlıq etməmək və onları tamamilə ədalətli bir şəkildə yarışları təqdim etməkdir. Almaz xanım deyirlər xəttə qoşulub. Natiq qoşulsa yıqma. Hə, Almaz xanımı danışaq. Almaz xanım, salam. Salam. Necəsiz? Şükür, həmd olsun, yaxşıyıq. Siz necəsiz? Almaz xanım gülür, həmişə güləsiz. Sağ olun, təşəkkür. Nə ilə məşğuldur Almaz xanım? Yol gedirik, andıq maşını sürmürəm. Yox, nə ilə məşğulsuz? Sahə olaraq çalışırsınızmı? Yox, çalışmıram. Anda ali təhsilim var. Sizin də bəzi şəxslər kimi diplomunuz rəftə toz basır? Demək olar. Allah diplomları rəftə toz basanlara səbr versin. Amin. Almaz xanım,
Fenerbahçe evet. Yoksa Beşiktaş? Hiçbir. Hesap. 2-1. İlk defa da koşulursunuz ve iki defa da danışırız. Bəli. Aha. Radarda iştirak eləmək istəyirsiniz? Bəli. İnanırsınız udacağınızı? İnanıram. Ha. Ola bilər yani. Başlayaq mı? Başlayaq. Başladıq. Hal-hazırda hansı əraziləri Almaz xanım? Şəhərdəyəm. Şəhərin hansı tərəfində? Mərkəz. Mərkəz. Yaxşı. Almaz xanım, neçə yaşınız var? 22. Maşınınızın markası nədir? Mitsubishi. Mitsubishi. Son üç dəfə oxuduğunuz kitab hansıdır? Kristi. Müəllifin. Tamam. Əsərin adı yadınızda deyil amma. Qəmgin sərf. Qəmgin sərf. Tamam. Almaz xanım, hobiniz nədir? Musiqi. Bir hansı müğənnini bəyənirsiniz və hansı müğənnini bəyənmirsiniz? Zeynəb. Bəyənirsiniz. Serdar Aziz, onların önündə Gustavo Elmire Belezoğlu, hücumun sağında Ozan Tufan, solda Tolga Ciyerci. Hə? Yox, qoşma. Nə deyim? Dünənki icazə vermirlər. Tolga Ciyerci hücumun solunda, hücumun mərkəzində, operator başımı qatdı. Hücumun mərkəzində Kruzi. Və irəli ucuda isə Vedat Muriç olacaq, əziz dostlar. Rodriguez. Həsən Ali Kaldırım, Viktor Moses, Zayt və Sadiq Çupoyun oynamayacaq. Beşiktaşın heyəti. Ehtimal 11-liyi. Kapıda Karius, müdafiənin sağında Gökhan Gönül, solunda Pedro Rebeşo. Müdafiənin mərkəzində kimlər var? Hə. Hə. Deyir ki, qoymur qoşu. Cazə yoxdur, nə vaxtı bir məzələr çoxdur. Hə. Müdafiənin solunda Rebeşo, sağda Gökhan Gönül, müdafiənin mərkəzində Vida və Roko Amuruz dəzədəsini sağaldı mı? Onda oynamaq ehtimalı var Beşiktaşda. İrəli ucuda isə, daha doğrusu ortada isə, komandanın mərkəzində Atiba Hutchinson əlini oynayacaq. Hücumun sağında Ziyabi, solda Canar Erkin, hücumun mərkəzində Adəm Laiç, irəli ucuda isə Burak Yılmazdı, amma Adəm Laiçı skamiyaya çəkib, Adəm Laiçın yerində Ziyabinin yerində də Lənsi oynada bilər. Hər halda bu da Beşiktaşın ehtimal 11-liyi idi. Radar yarışında iştirak etmək istəyirsiniz? 596-71-04 şəhər telefonuna zəng edin. Almaz xanım yeganə bugünün qalibi olan dinləyicidir. Radar yarışı nədir? Radiosunu və yeni açan dinləyicilər. Bir dəqiqə vaxtınız olur. Söhbət edirik, söhbət edərkən A hərfini istifadə edə bilirsiniz. Bəyim əkindir. Cəngimiz var, qəbul edir. Alo. Alo. Salam. Salam. Elçin bəy, necəsiniz? Çox yaxşı, necə? Telefonu biraz da yaxın tuta bilərikmi özümüzə? Buyurun. Elçin bəy, ilk dəfədə danışırıq, ilk dəfədə qoşulursunuz. Bəli, ilk dəfədə. Fənərbahçı Beşiktaş.
Fenerbahçe 3-1 diyeceğim. Ay Allah. Niye kardeş öyle? Bir Beşiktaşlı olarak beni göğden yere çırptınız. Elçin, radar yarışında iştirak etmeyi istiyorsunuz. Aha. Bir dakika vaxtın olacak. Ahir ne sıkıla dileme. Yaxşı mı? Oha. Hal-hazırda avtomobil sürürsen mi Elçin? Bəli, avtomobil sürürsen. Teşekkürler, minnettarım. Bu kadar asan. Hal-hazırdım. Bəlini yaxşı getirdiniz. Ama avtomobil sürürüm dememeliydiniz. Avtomobil ağlara var rəhimə. Avtomobil. Kifayətdir. Bizə biri bəsdir. Üçü yox. 596-71-0'dır. Aktiv deyil için alınmadır. Mən buradan əziz dostum, dəyərli qardaşım Ramin Nabranı salamlayıram. Hə, 596-71-04 şəhər telefonu aktivdir. Gələn həftə qonaqlı qaralıyıq, əziz dostlar. Dekabrın 23-də... Hə? Hə? Hə, boşu bildim, oğlu Allah'ın fəlifadan. Çağıram. Yok, git bak, onu bize götürme. Bir an Natik Bey, dövrəmiz düşürük, başka sesle yığmayın. Hə? Nə? Çarptım, çarptım, yürüyüş, at boy gedim, at boy gedim. Hə, dostlar. Git, telefonu koy yerine. Hə, dostlar. Mən nə deyəcəyim? Nədənsə danışırdım, operator fikrimi qatdı. Nə deyirdim? Nəsə bir sayın farmı sürəciydim. Anı anında gəldi, unutturdu mənə. Hə, qonaqlı qaralıyıq gəlin həftə. Dekabrın 23-də idmandan 5 yaşı da öz yerində. Dekabrın 24-də bizim debat layihəmiz var. Anar Xanlarov, Rəşad Qasımov birlikdə gətirdikləri qonaqla bərabər Azərbaycan futbolunun problemlərindən danışacaq. Dekabrın 25-i, 26-sı, 27-si, 28-i tarixlərində də qonaqlarımız var. Uğurlu 2020 sloganı altında, əziz dostlar. Alo. Axşamı xeyir olsun. Zərifə xanım. Bəli. Xoş gəlmişsiniz. Xoş günə gəlmişəm. Sənin 5 illik ad günümüzü təbrik eləməyə gəlmişəm. Sənə can sağlığı deməyə gəlmişəm. İş başında səsiniz gəlib, üzünüz gülmək istədiyimə gəlmişəm. Var olun. Həmişə səsin gəlsin, istədiyin arzulara çatasan. Teşekkür. Mən baxsam, heç dünən demədim, sabah çatasam. Radyoya helal edildiyimlə səsin gəldiyi bir o. Bugün dinləyicilərə özəl bir yayımız elədi. Çünki zənglər çox idi, radarda iştirak etmək istəyənlər çox idi. Onları düşünüb, bugün son şansı vermişik. Çünki birinci gün bizim ad günümüzdə 5 dinləyici 5 mobil telefon qazanacaq. Mən arz elərdim 5 ilin 100-ə çıxsın. Oo, təşəkkürlər, minnətdarım. Həmişə başında səsin gəlsin. Var olasınız. Radar yarışına iştirak eləyəkmi? Elə bilirəm ki, birinci uduzacaq. Vaxt getdi. Zərifə xanım, neçə yaşınız var? Yaşım 30. Təşəkkürlər. Ya, bu insan dedi də, dedi ki, qardaş, mən birincidən uduzacaq. Yaşım 30, kifayətdir, kifayət, vaxt saxlayaq. Rəhəmə xanım elə bilir ki, dinləyicilərimiz çox gec uduzur. Dəqiqəni hələ də saxlayır, amma bilirsən axı, burada oturmuşam, gecə səhərə kimi məşq eləmişəm. Güya da. 596-71-0-dır. Hə, mən bir dinləyici olsaydım, telefonun dəstəyilə, başqa bir aparıcı burada olsaydım, mən bəlkə elə 5-ci saniyədən də məqlub ola bilərdim. Yəni, o da var. Amma heç biri, və bilmirəm sözdən, maksimum 2 dəfə istifadə edəcəksiniz, 3 saniyədən də çox fikirləşmirsiniz. Rəhimə kimdir? Cinatik. Xəttə dinləyici var. Alo. Alo, salam. Salam, qardaş. Kimdən danışırıq? Səbuhu için aradınız. Nə rahat etmirsiniz, qardaşım. Hər bir dinləyici başımızın tacıdır. Səbuhu, işlər necə gedir? İlk dəfədir mi danışırıq sizlə? Şükür Allah. Bəl-bəl, ilk dəfədir bura. Və programı da ilk dəfədir dinləyirsiniz. Bəli, bir az çox Qalatasaraylı Azərkeşi sözlərinə görə çox zəhmirdim ona görə. Haa, proqram bir köpülü proqram deyil, sadəcə o qardaşı yıxmışam, elə mi? Yox, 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 işimi görürdüm, proqramın sözləri də şeylədi. Futboldan etdiyənin daha doğrusu. Hə, bizim proqramın... Cənabətdən yəmə özümdə, 20-izdə. Bizim proqram... Bizim proqramımız 5 illi fəaliyyətdədir və idmandan, futboldan, hər şeydən danışırıq həftənin 5 günü saat 20-də. Fənərbaxça... Onu mən... Ona da qoşulur. Hə, onu yəni. Famil qardaş aparır, həmkarım. Bəli, o belə şeydə dəfələ də zəng vurmuşam. Yəni. Əcəb eləmişsiniz. FM 104-də tuşlayın hər zaman onu. Dalğabısı. Səbuhi bəy, Fənərbahçə Beşiktaş olaraq oyununda bir Qalatasaraylı olaraq hansı hesabın olmasını istəyərsiniz?
Qarışma 20'dir Fenerbahçeliyəm. Fenerbahçalısınız 20'dir, mən elə bildim Qalatasaraylı. Qalatasaraylı azarkeş deyirəm, oyun almaq məblimlərlə, yəni ki, olaram ki, boş gedir. Siz onda razı deyilsiniz, Nihat Özdəmir bir fənərlidir və TFF-yə rəhbəri gəlib. Bir şey deyim, Fenerbahçə prezidenti Əziz Yıldırım olanda ən çox çempion Qalatasaray oldu. Aha, razıyam. Deyirlər ki, o da oyun alır. Yəni, alsaydı o vaxt 2 dəfə axırıncı oyunda çempionluq. Ya ben Galatasaraylarda olan o hissi anlayıram. Çünkü onlar 20 ildən çoxdur ki Fenerbahçe meydanda Fenerbahçe məğlub eləyə bilmirlər. Da elə də olmalıdır da. Beşiktaş. Ama da Beşiktaş məğlub eləyə. Allahım. Hesab nə olar? Bayaq bir Fenerbahçalını məğlub elədim radarda. İndi görə ikinci topu Fenerbahçe'nin qapısından keçirəcəyimi. Baxışlayar. Radar yarışı ARF Esvad eləmə. Səbuhi, hal-hazırda ardasam. Buyurun. Şəhərdə. Şəhərin ha tərəfində? Mərkəz. Mərkəzdə. Hobbin nədir? Musiqi. Musiqi. Hansı ifaçıları dinləyirsən və yaxud da dinləmirsən? Türk. Türk. Bir türk müğənnisinin adını çəkə bilərikmi? Bir. İki. Ebru. Ebru. Ebru Gündeş. Onun konsertində olmuşsam Azərbaycanda? Xeyr. Almanya yoxsa İtaliya? Bir, iki, üç. Nol, nol. Səbuhi, avtomobilin markası nədir? Mercedes. Mercedes. Bu sənin birinci avtomobilindir, yoxsa? Üç. Üçüncü avtomobilindir. Üçüncü. Hesab bərabərləşdi. Fenerbahçe Beşiktaş oyununda. Vaxt bitti. Bir bağlıca geç cavab verirdin ama ebiyor. Yine de kabul edeceğim Sabuhi. Finaldasın. Yaşı mı? Oldu. Tak. Reklama gidin yoksa var? Var. 3 dakika. Ha 3 dakikamız var. Yani 3 dakikada bir sende gelme. 596-71-0. Sen adları yazırsan buraya. Hı-hı. Kimlerdi? Almaz Sabuhi. Ha, yazır yani. Gösterir. Producer'ımız. Operatörümüz daha doğrusu. 596-71-04 aktivdir. Fenerbahçe Beşiktaş oyunu hesabında olar. Uduzdum. Səbuhi Bey de uduzdum. Çok əfsuslar olsun. Mən ehtimal 11 illəri sizə bayaq çatdırdım. Akşam saat 20'de Cüneyt Çakır oyunu idarə edəcək. Binsport kanalı vasitəsilə oyunu izləyə biləcəksiniz. Və ya da TRT Radio 1 vasitəsilə oyunu dinləmə imkanımız var. Alo. Hello. Salam. Salam. Kimlə danışırıq? Elgün. Necəsiz? Şükür, çox sağ olun. Elgün bəy? Eşidirəm bəli. Hansı komanda yazar keçdi edir Elgün? Real Madrid. Real? Bəli. Niyə Real? Real nəyi sizi qoşunuza gəlir komanda olaraq? Real elə adından hər şeyə bəs. Hər şeyə bəsdir. Elgün bəy? Nə oldu Elgünə? Ayda artıqdı qoşma oldu. 596-71-0-dır aksiyonu. Bir neçə saniyədən sonra reklamımız olacaq. Xəttdən əsa problem oldu. Bilmədim. Elgündə ya kontr bitdi. Ya nə oldu bilmədim ki. 596-71-0-dır aksiyonu. Reklama mı gedirik? Reklama gedirik. Və radar yarışında son 15 siz də iştirak edə bilərsiniz. Bir dəqiqə ərzində A hərfinə istifadə eləmirsiniz, əziz dostlar. 596-71-04 şəhər telefonumuz aktivdir. Səbuhi bəy? Almaz. Almaz xanım. Reklamlar. Götür!